Mart ayından istixanalarda yetişdirilən pomidor şitilləri bir neçə gündür açıq sahələrə köçürülür. Pomidor şitirləri təxminən 40 gün ərzində yetişdiriləndən sonra sahəyə köçürülür. Əkindən 1 saat əvvəl isə torpaq texnikalarla sulanır. Bu, həm torpağın bərk qatını yumşaldır, həm də bitkinin nəmliyini təmin edir. Əkindən sonra bir dəfə soruyuruq ki, yəni məhsul biraz inkişaf eləsin. Bir də məhsul elib ki, yetişməyə az qalmış. Bir dəfə də soruyuruq. Ondan sonra isə bizim başqa əkinlərimiz, qarpuz əkinlərimiz var. Onlara həftədə bir dəfə soluyuruq. Kifayət qədər su ehtiyatımız var, kanallarımız qazılıb. Şitillər torpağa vurulmazdan əvvəl dədə-baba klassik əkin üsulundan da istifadə olunur. Yəni beləcə istipeynlə, üzvü gübrə kimi istipeyn də isladılır. Bu isladılma əhəmiyyəti ondan ibarətdir ki, həm bitkinin zərər vericilərdən qoruyur, həm üzvü gübrə rolunu oynamaqla bitkinin inkişafına müsbət təsir göstərir, həm də əkən zaman nəmliyi saxlayır. Hazırda yeganə çətinlik azot və amafos gübrələri ilə bağlıdır. Bu gübrələr isə tərəvəzin inkişafı üçün vacibdir. Həm qiymətlərdə artım olduğuna görə, həm də o gübrələrin hal-hazırda agroservislərdə olmadığı üçün biraz çətinliklər var. Onu da biz çalışırıq, həll eləyək, çünki biz agroserviz müəssisəsindən danışmışıq. İndi bu yaxınlarda bir dəfə də biz səyyarı gübrə satışı təyin təşkil eləyəcək və çalışacaq ki, o gübrələrdən də gətirək. Fermerlər pomidor əkinini bir həftə ərzində başa çatdıracaqlar. Məhsul yığımı isə iyulda başlayacaq. Pərvanə Nəhmədqızı, Rövşən Məmmədov, Leyla Abbasova, ATV Xəbər.